Ребята, короче, попал я в плен. Тут, ну сейчас с ребятами сидим, разговариваем нормально как. Украина ордусунун döyüşçüləri daha bir rus hərbiçisini əsir götürüb. Döyüş yoldaşlarına müraciət edən əsir Ukraynalıların onunla xoş rəftar etdiyini, yemək verdiyini deyir və öz komandirlərinin kobud rəftarını yada salır. Komandirləri tərəfindən ət parçası kimi döyüşə göndərildiyini deyən rus hərbiçi döyüş yoldaşlarını düşünməyə və döyüşə getməməyə səsləyir. Əsirin görüntülərini təqdim edirik. Ребята, короче, попал я в плен. Тут, ну сейчас с ребятами сидим, разговариваем нормально как. Нормальные пацаны, нормальные люди. Спокойно общаемся. Никто тут не футболит, не пить, курить, поесть дают. А как мы с вами разговаривали, как нас сюда, по какому все делается, блядь. Галимое мясо, как мы с вами общались, разговаривали. Так что задумайте, стоит оно того или нет.